güzel görüşe dil bağlamıştım. Bir güzel görüşe dil bağlamıştım. Onda aldım ki vaxt, vaxtdan keçib. Mənə olan oldu yığıl gözlərim həsrətlə yollara baxmaqdan keçib. Verdisə yerini baharın qışa, bağrına daş bağla həsrətlə yaşa. Çaxma əbəs yerə çaxmağı daşa, daha qovdan keçib, çaxmaqdan keçib. Bitənə oxşamır nə qan, nə qada, aldanıb inanma çarxa, nə bada. Bir yarpaq üstündə qaldım dəryada, salamat sahilə çıxmaqdan keçib. Hakimi səbr olan bir divandayam. Hakimi səbr olan bir divandayam. Özüm də bilmirəm hansı yandayam. Ben yeyib un verməz dəyirmandayam. Un verməz bu daşdan, çaxçaxdan keçib. Məmmədəm şirini məslim ol könül, ustada rəhmi. Məmmədəm şirini məslim ol könül, mən daha kiridim. Sənsim ol könül. Əmr-i ilahidir təslim ol könül, gözünü buluqdan sıxmaqdan keçir, keçir. Ömrün bir vaxtı gəlir, ona pir vaxtı deyirlər. Adam qayıdır geriyə baxır, təəssüfdən başqa heç nə görür. Nə gözəl olar ki, dününə nəsə atıb, saxlanca nəsə yığıb, sonra qayıdıb geriyə baxasan. Ömrün xatirə anlarını yaşamağı bacarasın. Sizə şirin ömür arzulayıram. Giriş üçün dedim.